Azərbaycan HR-ları necə tərcümə qurbanı olublar? 20 mayı biz beynəlxalq HR, yəni insan resursları işçiləri günü kimi qeyd edirik. Mən çoxlu demişəm, bizim iqtisadçılar necə səhv tərcümə qurbanı olubdur. Eyni şey də bizdə HR-da baş veribdir. Tanınmış biznes konsultant Simon Sinek bir matrisanı populyarlaşdırıbdır. Bu matrisa nə idi? Əslində onun matrisası deyil, ABŞ-nin hərbi dəniz qüvvələrinin matrisasıdır. Onlar insanları necə seçilir? İki parametr üzrə. Bir parametr onların güvənli olmasıdır. Güvən. İkinci parametr isə performans. Performans. Onlar deyirlər, ən yaxşı insan kimdir? Yüksək güvənli və yüksək performansa sahib olan insandır. Həm güvəndə maksimumdur, həm performansda maksimum. Ən ideal insanlar buradadır. Amma real həyatda biz onları tapa bilmirik. Ona görə biz adətən ya çox performanslı işçilər görürük, lakin onlara güvən azdır, ya da ki, çox güvənli insanlar görürük, onların performansı aşağıdır. Simon Sinek deyib ki, biz daim olaraq bura fokuslaşmalıyıq, çoxlu güvənli insanlar tapmalıyıq və onların sonra səriştəsini, təlimlər vasitəsilə, mentoring, coaching vasitəsilə yüksəldib performansını qaldırmalıyıq. Azərbaycanlı HR-lar bunu necə səhv tərcümə ediblər? Onlar güvən sözünü əvəzləyib və loyallıqla, loyal yəni sadiq deməkdir. Performans sözünü də əvəzləyiblər səriştə ilə. Yəni bacarıq. Burada iki problem var. Birinci səriştə, hələ ki performans demək deyilsə, ola bilsin ki, çox ağıllısınız, amma çox tənbəlsiniz. Ona görə də heç bir performans göstərməyəcəksiniz, yəni nəticə olmayacaqdır. Amma ən böyük problem bu loyal sözündədir. Onlar güvənli insanı loyal insanla dəyişdirdilər. Baxın, həm şərq mədəniyyətində, həm qərb mədəniyyətində insanlar loyallığı ümumiyyətlə səhv yozurlar. Bizə çox yaxşı atalar sözü var, loyallıq sözünü çox yaxşı təsvir edir. Belə, ağa dedi sür dərəyə, sür dərəyə. Yəni, loyallıq o deməkdir ki, ağa nə dedi, sən onu etməlisən. Qərb mədəniyyətində oxşar bir atalar sözü var, deyir ki, Roma papasından daha böyük katolik ola bilməz. Yəni ki, yerini bil də, yəni ki, müdür bunu deyibsə, ondan böyük olmağa çalışma yine. Və bu səbəbdən biz güvənli məsələsini loyallıqla dəyişəndə, Azərbaycanda biz nəyə sahib olduq? Çoxlu Harvard, Yale, Stanford bitirmiş və çoxlu səriştəli liderlər, hamısı popka maç eləyənlərdir. Yəni ki, heç biri ağaya sən səhvsən sözünü deyə bilmir.